Aprelin 19-da Bakıda rəsmi informasiyaya çıxışın yaxşılaşdırılması və hakimiyyət orqanları və hakimiyyət arasında əməkdaşlığa təkan verilməsi mövzusunda 2 günlük seminar treningi başlayıb. Tədbir ATƏT-in Bakı ofisi, ATƏT-in söz azadlığı üzrə nümayəndəsinin ofisi və Azərbaycan Prezident Administrasiyası tərəfindən təşkil edilib. Dövlət bütün vətəndaşların informasiya əldə etmək və yaymaq hüququna zəmanət verir. Bu hüquq ölkə qanunvericiliyində təsbit edilib, deyə Prezident Administrasiyasının İctimai-Siyasi Şöbəsinin sektor müdürü Vüqar Əliyev çıxışında bildirib. ATƏT-in söz azadlığı üzrə nümayəndəsinin baş müşaviri Aleksandr Boldrev iştirakçılara müraciətini başqa şəkildə ifadə edib. Hakimiyyət nümayəndələrinin siyasi iradəsi, həmçinin peşəkar və məsuliyyətli mətbuatın mövcudluğu cəmiyyətin inkişafına təkan verir, deyə o bildirib. Onun sözlərinə görə, bütün MDB məkanında informasiya əldə etmək sahəsində problemlər var. Bu zaman məsuliyyətli kivlərin formalaşması da hakimiyyətin jurnalistikaya münasibətindən asılıdır. Yalnız bəyannamələrlə real əməllər olmadan, xüsusən müstəqil reklam bazarı yaradılmadan rəsmi hökumət qurumları ilə Kiv arasında həmrəylik əldə etmək olmaz, deyə Boldrev Turanın müxbiri ilə söhbətində bildirib. İnformasiyaya azadlığı sahəsində yerli və beynəlxalq qanunvericiliyin işlənib hazırlanması mövzusunda və difamasiya problemləri ilə bağlı Media Hüquq İnstitutunun rəhbəri Rəşid Hacılı və IREX təşkilatının rəhbəri Ələsgər Məmmədli çıxış ediblər.